Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Təbib birinci doza vaksin vurdurduqdan sonra COVID-19'a yoluxanların vaksinasiya məsələsinə aydınlıq gətirib. Big Azın məlumatına görə, təbibin İctimaiyyətlə Əlaqələr Şöbəsinin nümayəndəsi Elnara Baxış Apaya bildirib ki, birinci dozanı vurdurduqdan sonra COVID-19'a yoluxan və portala qeydiyyata düşən şəxsdə immunitet sertifikatı formalaşır. O qeyd edib ki, 6 aydan sonra bir doza vaksin vurdurub immunitet sertifikatının vaxtı uzadıla bilər. Lakin 2 dozalıq vaksin elde edə bilmirlər, çünki xəstəlikdən öncə vurulan vaksin 56 günü keçdiyi üçün yetərli deyil. 6 aydan sonra ya təkrar 2 doza vurdurub vaksin sertifikatı alınmalı və ya bir doza vurdurub immun sertifikatının vaxtı uzadılmalıdır.